International Tourism Highlights 2019 məlumatında 2019-cu ildə 11,4% artımla Azərbaycan 18-ci yerdə qərarlaşmaqla ən sürətlə inkişaf edən ölkələrdən biri olaraq dəyərləndirilib. Hesabatda qeyd olunub ki, vacib idman tədbirlərinə ev sahibliyi, viza prosesinin sadələşdirilməsi və beynəlxalq mətbuatda aparılan reklam kampaniyaları ölkədə turizmin inkişafını təşviq edib. Həmçinin ənənəvi və müasir müalicə imkanlarından istifadə edilməklə sağlamlıq, perspektivli qış turizmi və ekoturizmin inkişafına investisiya qoyuluşları, yeni iş yerlərinin yaradılmasına öz tövhəsini verib. Dünyada son 9 ildə ən çox səfərlərin olduğu Avropaya Azərbaycan da daxil olmaqla turist axını 4% artıb. Azərbaycanda prezidentin rəhbərliyi ilə iqtisadiyyatın sürətlə inkişaf edən sahəsi olaraq turizm bazarının təkmilləşdirilməsi, turizm xidmətlərinin keyfiyyətinin yüksəldilməsi istiqamətində əsaslı islahat tədbirləri həyata keçirilir. Bu istiqamətdə mühüm işlər görülür. Həmin tədbirlərə misal olaraq Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Şurasının Bakıda Travel Business Azərbaycan 2020 konfransını təşkil etməsini göstərmək olar. Tədbirdə 500-ədək yerli turizm şirkəti, 400 beynəlxalq və yerli alıcıya 1200 turizm məhsulunu təqdim edəcək. Təsadüfi deyil ki, Dünya İqtisadi Forumunun 2019-cu ildə açıqladığı Turizm və Səyahətin Rəqabət Qabiliyyəti adlı hesabatına əsasən də Azərbaycan turizmdə biznes mühiti üzrə ötən hesabatla müqayisədə 57-ci mövqeydən 28-ci pilləyə qədər irəliləməyə nail olub. Əldə olunan nailiyyətə əsasən hesabatda Azərbaycan turizm sahəsində biznes mühiti üzrə dünyada ən çox inkişafa nail olmuş ölkə statusunda qiymətləndirilib. Farz Osmanlı, Eltaç Xələfli, Yenilik Gündəlik bilgi paylaşımı üçün.